Qardaş, Allahdan qeyrisinə and içmək haramdırsa, onda niyə bəzi surələrdə əsrin vaxtına and olsun və ya əncir və zeytuna and olsun kimi ayələr var, yazıb qardaş burada. Aleyküm salam. Ümumiyyətcə, bəli, Allahdan qeyrisinə and içmək olmaz. İmam haqqı, pir haqqı, ətağa haqqı, filankəs haqqı olmaz. Yəni, bu Allaha şirk qoşmaqdır. Yəni, bunu deyən insan ya küfr eləyir, ya da şirk eləyir. Çünki Peyğəmbərimiz qadağan edib Allahdan qeyrisinə and içməyi Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, kim and içərsə, yəni sizlərdən kim and içərsə, qoy Allaha and içsin. Peyğəmbərimiz buyurur. Kim Allahdan başqasına, yəni qeyrisinə and içərsə, ya küfr eləyib, ya da şirk eləyibdir. Yəni, bu qədər təhlükəlidir Allahdan qeyrisinə and içmək. O yüzden müsəlman and içəndə yalnız Allaha and içməlidir. O ki, qaldı ki, Allah Teala Quranda məsələn zeytuna, əncirə and içir, əsrə and içir, digər müəyyən şeylərə and içir Allah Teala. O Allahdır. Allah istədiyini and içə bilər, o yaradandır. Allah bir şeyə and içirsə, o demək deyil ki, biz də ona and içməliyik. Yəni, Peyğəmbərimiz yaşadığı müddətcə yalnız Allaha and içibdir. Allahdan başqa heç bir şey and içməyibdir. Filan daş haqqı, sənin canın haqqı, filan kəsin atasının canı haqqı. Bu kimi sözlər deyirlər, olmaz yəni bunlar, xəta da olmaz. Yəni, bu qədər təhlükəlidir ki, bunu deyən insan ya küfr eləyir, ya şirk eləyir. Ancaq müsəlman and içəndə, bir insan müsəlmandırsa, Allaha iman gətirirsə, and içəndə yalnız Allaha and içsin. Allahı qoyub başqa şey and içməsin. Kim nəyi çox sevir, ona and içir. Ona görə də müsəlman hər şeydən çox, hamıdan çox Allahı sevir. Və and içəndə də Allaha and içir. Ona görə Allaha and içmək lazımdır. O ki, Quranda Allah Teala istədiyi bir şeyə and içə bilər, o Allahdır. Yenə deyirəm, Allah bir şeyə and içirsə, o demək deyil ki, biz də and içə bilər. O yaradandır. İstədiyi bir şeyə and içə bilər. Yaratdığı istədiyi bir şeyə and içə bilər. Amma biz insanıq, bəşərik, yaradılmışıq biz. Ancaq biz and içəndə yalnız uca Allaha, yəni Allaha and içməliyik, yəni. Allahdan qeyri şeyə and içmək olmaz, başqa bir şeyə and içmək olmaz, qeyrisinə yəni.